Can tepeden esen külək Pəncərəmizi döyür gecə boyu. Babam alçaq yalda, dərin sükutda, çöp-çöp düşüncələr arasında bir sigaret tüstüsünə bürünü bitir. Nənəm gödək silvidə, dizlərinin üstə sapsaman, yuxusu yarımçıq qalıb gözləri bir nöqtədə donub, keçmişlə bugün arasında bir ip kimi dartılıb. Mən isə kəllə otaqda roman yazıram, yaşlı evin damına dəyən, külək kimi əsir fikirlərim. Kağız sanki ağ deyil, babamın illərdir danışmadığı sözlərlə doludur. Külək döyür, amma mən qapı açmıram, çünki içimdə də külək var. O da danışmaq istəyir mənimlə. Hər sətir bir nəfəsdir, biri babamın nəfəsi, biri nənəmin axı, biri mənim yazı taxtamda, səssizcə düşən kül kimi. Can tepeden esen külək bu evin hər daşını tanıyır, babamın çəliyini, nənəmin mismar kimi baxışlarını, mənim qələmin səsini. Bu külək keçmişi oyadır, amma mən onunla dava eləmirəm, sadəcə yazıram, küləyin vecimə olmadığı kimi. Dünyanın da vecimə olmadığı kimi.